Belqrada endirilən hava zərbələri nəticəsində xəsarət alanlar var. Bu barədə vilayətin qubernatoru Vyacheslav Gladkov Telegram kanalında məlumat verib. Ukrayna Silahlı Qüvvələrinin Belqrad vilayətinin Şebekino şəhərinə endirdiyi hava zərbələri nəticəsində 9 nəfər yaralanıb. Onlardan 4-ünün vəziyyəti ağırdır. Bununla yanaşı şəhərdə infrastruktura da ziyan dəyib. Yaşayış binalarının damları və blokları, o cümlədən avtomobillərə zərər dəyib. Müvafiq qurumların əməkdaşları hadisə yerində işləyir, deyə o bildirib.